Bakının Xəzər rayonunda da qəza hadisəsi baş verib. Qəza zamanı ölən və xəsarət alanlar var. Səhiyyə Nazirliyi baş verən hadisə ilə bağlı açıqlama yayıb. Səhiyyə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Mərdəkan yolunda baş verən qəza barədə təcili tibbi yardıma çağırış 10:52-də daxil olub. Qəza zamanı 2 nəfər hadisə yerində dünyasını dəyişib, digər 2 nəfər 45 yaşlı qadın və 6 yaşlı uşaq isə kritik vəziyyətdə 3 saylı şəhər xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılır.